Xəbərlərimiz davam edir. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev şəhid vərəsələrinə 11 min manatlıq birdəfəlik ödəmələrin verilməsinin gecikdirilməsi ilə bağlı səsləndirilən narazılıqlara münasibət bildirib. Nazir gecikmənin şəhidlərə bağlı sənədlərin toplanması ilə bağlı olduğunu deyib, Sahil Babayev bildirib ki, məsələ ilə əlaqədar ötən ilin oktyabr ayının sonunda ilkin məlumatlar toplanıb və işlərə start verilib. Proqramın hazırlanması üçün prosesin 3 ay çəkdiyini xatırladan Sahil Babayev qeyd edib ki, 3 minə yaxın insanın sənədlərinin toplanması asan məsələ deyil.